Rusiyanın Kursk vilayətində əks hücum əməliyyatı ümumiyyətlə dayanıb. Bu barədə Associated Press Ukraynanın Kursk vilayətində yaratdığı administrasiya nümayəndəsinə istinadla məlumat yayıb. Rusiya ordusu cinahlardan hücuma keçmək istəsə də dayandırıldı. Ruslar yaşayış məntəqələrindən birinə daxil oldular. Digər ərazilər uğrunda mübarizəyə başladılar. Amma hər şey bitdi. Vəziyyət stabilləşdi və bu gün hər şey nəzarətdədir. Onlar uğur qazana bilmədilər deyə məlumatda qeyd olunub.